Azərbaycan müstəqilliyini qazandıqdan sonra Çinlə diplomatik münasibətlərini 1992-ci il aprelin 2-sində qurub. Amma qədim İpək yolunun üzərində yerləşən ölkələrimizin tarixi əlaqələri və xalqlarımızın münasibətləri uzaq keçmişə bağlıdır. 1994-cü ilin martında Ulu Öndər Heydər Əliyevin Çinə rəsmi səfəri zamanı imzalanan dostluq münasibətlərinin inkişafına dair birgə bəyanat ölkələrimizə müxtəlif sahələrdə əməkdaşlığını genişləndirərək strateji tərəfdaşlığa dək yüksəldi. Azərbaycan Çin ilə əməkdaşlığın inkişafını xarici siyasətinin mühüm istiqamətlərindən biri kimi müəyyənləşdirib. Biz həmişə bir-birimizin ərazi bütövlüyünü və suverenliyini dəstəkləyirik. Biz çox möhkəm siyasi platforma qurmuşuq. İndi isə biz bunun üzərində iqtisadi əməkdaşlığımızı qururuq. Azərbaycan-Çin münasibətlərinin inkişafında ölkə liderlərinin dostluğu mühüm rol oynayır. Çin Xalq Respublikasının sədri Si Jinping, Prezident İlham Əliyevi ölkəsinin böyük dostu adlandırır. Siz Çin xalqının çoxdankı dostusunuz. Çin-Azərbaycan münasibətlərinin və bütün sahələrdə əməkdaşlığın inkişafı üçün şəxsən daim səy göstərirsiniz. Dövrün qlobal çağırışlarına uyğun adekvat addımlar atan ölkələrimizin ticarət, nəqliyyat sahələrində həyata keçirdiyi və geniş coğrafiyanı əhatə edən orta dəhliz, bir kəmər, bir yol layihələri iqtisadi səmərə ilə yanaşı bölgənin təhlükəsizliyinə mühüm töhfə verir. Çin müəllifi olduğu bir kəmər, bir yol təşəbbüsünün reallaşmasında Azərbaycanın mühüm rolunu yüksək qiymətləndirir. Azərbaycan tərəfi və şəxsən siz Çin-Azərbaycan münasibətlərinin inkişafına bir kəmər, bir yol təşəbbüsünün birlikdə reallaşdırılmasına böyük diqqət yetirirsiniz. Biz bunu yüksək qiymətləndiririk. Azərbaycanın töhfələri təkcə iki ölkənin deyil, böyük İpək yolu üzərində yerləşən bütün dövlətlərin mənafelərinə cavab verir. Xəzər dənizində ən böyük ticarət limanına sahib olan Azərbaycan, mövcud tələbatı nəzərə alaraq, onun yükdaşma qabiliyyətini 15 milyon tondan 25 milyon tona çatdıracaq. Bugün Azərbaycan dünya miqyasında nəqliyyat mərkəzi kimi qəbul edilir. Bizə həm qərbdən, həm şərqdən, həm şimaldan, həm cənubdan müraciətlər daxil edilir. Azərbaycan ərazisində bütün nəqliyyat infrastrukturu işlək vəziyyətdədir. Suverenlik, müstəqillik, digər dövlətlərin daxili işlərinə qarışmamaq prinsiplərini üstün tutan Azərbaycanla Çin beynəlxalq təsisatlarda da uğurlu əməkdaşlıq qurur. Ölkələrimiz həlli vacib məsələlərdə nümunəvi həmrəylik nümayiş etdirir. Böyük potensiala sahib olan Azərbaycanla Çinin qarşıdakı hədəfləri daha böyükdür. Biz ölkələrimizi gələcəkdə daha da birləşdirəcək meydana gələn yeni nəqliyyat marşrutlarını görürük. Bunun özü də regional təhlükəsizliyə və sabitliyə böyük töhfə olacaq. Sülabə Cahangirli, Namiq Hüseynov, ATV Xəbər.